Welcome to great Azerbaijani music and happy Nowruz. Nowruz is a day to celebrate the renewal of life. This is a moment to reflect on the past and look to the future with hope. It's a time for friends, family and communities to join together around shared values and aspirations. On this first day of spring, we must all carry this message of peace, harmony and reconciliation. As New Year begins, I hope you are all blessed with happiness, prosperity and most of all, love. Bugün çok fəxr edirik ki, bizim Azərbaycanın ən böyük sənətkarı Yaqub Bəyzuluqçunun qulluğunda olacaq. Bildiyiniz kimi, Yaqub Bəyzuluqçu 8 yaşında Təbriz Radio Televizyonundan musiqiyə başlayıb.
olun, həmişə toyda bayramda görüşək yenə. Sağ olun, dəstəyinizə görə. Yaşasın Azərbaycan xalqı. Yaşıram, həmişə görüm istirdi ki, Ayzor üçünü yaxından görəm. Fırsat qabağa gəldi, bu dəfə gəlim, işi yaxınına ziyarət edəyəm. Yaqub bəyin hansı mahnısından daha çox xoşuz gəldi? Valla, deyə bilmərəm hansı mahnı, hamısı gözəldir. Çox çətin adam birini seçə. Çox xoşum gəldi, çox belə səsi gözəl, çox da ürəyə yatandı. Və indi də mən Amerikada yaşayıram, çox bir uzun yoldur mənim üçün. Və ailə ilə, uşaqlarla çox çətin olub biləməcəm. Amma onun səsini işitməyə görə yenə də razı oldum ki, 6-7 saat rəndəcilik edəyəm. Gələm, görəm biləsəm. Ben Türkiyəliyim, Türkiyədən gəldim. Və ilk dəfə Azərbaycan konserinə katılıyorum. Çox memnun oldum və müzikləri çox hoş. Hər kəsə də tavsiyə ediyorum. Hangi bölümü daha çox sevdiniz? Sarı Gelin şarkısını özəlliklə çox sevdim. Okuyacağım sizə. Tamam. Nəvbəxar açıldı güllər, səbzəb oldu bağlar, suhbət əyləylik kelinlər, cövrələr ortaqlar, quş bu məhfildə triklik ulfatu ərbab ilə, oynaşıb gəxi təbiətini qılaylik şadlar. Mən Barış Turaner, ilk öncə sizə və Heydər Baba ailəsinə də bayramı təbrik edirəm və öz növbəmdə Heydər Baba dərgisindən təşəkkür edirəm ki, belə bir orqanizasiyonu ayarladığı üçün. Əlbəttə ki, bizə də qurur vericidir Torontoda, yurt dışında, Güney Azərbaycandan uzaqda belə bir böyük bir orqanizasiyonların olması bizi də heyecanlandırır. Mən də bir Azərbaycanlı olaraq təbii ki, bundan qurur duyuram və yenə də Heydər Baba dərgisinə təşəkkürlərimi bildirirəm. Çox təşəkkür edirəm, çox sağ olun. İnşallah ki, xoş kesə bilərsə burada. Sağ olun. Rus kimin cəmaat sevən Azərbaycan dilində çox mesela xalq mahnıları cəmaat sevən əsərlər çalındı burada. Fikirəm cəmaatın istiqbalından özünüz də hiss eləyərsiniz ki, nə cür idi. Hansı qisməni çox bəyəndiniz? Mən özüm əlbəttə orada o zatların içindəyəm, performans, o çalanların içində də onu gəh cəmaat qəzavət eləyəm. Hansı qisməti yaxşı idi. Vəli məcmuda olar ki, mən fikirəm folklor musiqimizdir, onları çox sevindilər. Ya ana mahnısını ki, onlar oxudular, çox gözəldir. Cəmaatın alqışından, istiqbalından mən görürdüm. Çox təşəkkür edirəm. Direkt olaraq təşəkkür edirəm. Hakikaten tüm Türk dünyasının Nevrozu kutlu olsun. Ben Kanada Türk Dernekleri Federasyonu Başkanı Hüseyin Nurgel.
böylesine bir etkinliğe davet aldığım için çok mutluyum. Türk dünyasını burada özellikle Çin'den Balkanlara diyoruz ama artık bunun sınırı Balkanlara da aştı. Şu anda Kuzey Amerika'da, Kanada'dayız. Kanada'da da 200 bin tane Türkçe konuşan bir grup var. Bu grubun içinde olmak büyük heyecan verici. Bu heyecanı, bu mutlu günü tüm Türk dünyası adına kutlu olsun diyorum. Çok teşekkür ediyorum. Teşekkür ederim. Ben İsmail Vataner. Balkan Türkleri Derneği Başkanıyım. Ve aynı zamanda Türk Federasyonu Toplumsal Hizmetler Vakfı Başkanıyım. İki görevi birden yapıyorum. Bu akşam sizlerle birlikte olmaktan çok mutluyum. Bütün Türk dünyasının Nevruz Bayramı'nı candan kutluyorum. Nice Nevruzlara inşallah hep birlikte burada beraber oluruz. Bu gece gerçekten mühemmel bir gece. Bu geceyi organize eden arkadaşlara çok çok teşekkür ediyorum. Çok mutluyuz, eğleniyoruz. Görüşmek üzere. Selamlar tekrar. Hayırlı Nevruzlar. Sağ olun. Biz de çok teşekkür ediyoruz. Burada Türk arkadaşlarımızı burada görmek için çok teşekkür ederiz. Sağ olun. Teşekkürler. Beğendiniz. Ben Babaşem, Erdebeş şehrinden. Konserti çok güzel gördüm. Hissiyatım bugün benim için değişik bir gün oldu. Çünkü artık burada gördüm ki yavaş yavaş Azerbaycan musikisi Güney Azerbaycan'ın dışında hem Kuzey Azerbaycan hem de ki bütün Türk coğrafyasını içine alıptı. Çok sevindim ki bir tane güneyli buna başlıyor olubdu.